Azərbaycan Qızıl Aypara Cəmiyyətinə artıq emanat aparatlarından ianə edə bilərsiniz. Bunun üçün emanat ödəniş aparatına yaxınlaşaraq ekranda xeyriyyə və yardım bölməsini seçirsiniz. Növbəti ekranda yardım et düyməsini seçirsiniz. Daha sonra mobil nömrənizi yazaraq irəli düyməsini sıxıb nömrənizi dəstək edirsiniz. Ardınca nəzərdə tutduğunuz məbləği aparata daxil edib irəli düyməsini sıxırsınız. Ekranda ödənişinizin qəbul edildiyi barədə bildiriş çıxacaq. Ödənişi etdikdən sonra qəbzi götürməyi unutmayın. Ödənişin uğurlu olması ilə bağlı sizə dərhal SMS bildirişi gələcək. Dəstək olduğunuz üçün sizə təşəkkür edirik.